Meyxanaçı Rəşad Dağlının bugün törətdiyi qətillə bağlı onun həmkarı, meyxanaçı Mahir Aybrat mövzu ilə bağlı fikirlərini bölüşüb. Köhnədən bir sən, elə bir ki, köhnədən tema var idi da. Köhnədən tema var idi. O adam alverçi idi, bildin nə də? Zizi bizə satırdı, cəmat zəhərli idi. Bu da yəni ki, bu Rəşad o vaxt elə bədbəxt eləyənlərdən bir kənəli bu olub. Görüşdüm. İndi yəqin o Rəşad deyib ki, elə şey eləmə də bu da. Satma ağzıdır, eləmə. İndi o deyib ki, yəqin gedişinlə məşğul. Ya və yaxud nəsə. O əsker o şeydi. Yasamın Rəkbərin əmsi oğlu doğma. Baku TV-yə istinadla xəbər veririk ki, qətlə yetirilən İskəndər Mehdiyevin qardaşları Rəşad Dağlının ailəsi ilə görüşmədiklərini bildiriblər. Qeyd edək ki, meyxanaçı Rəşad Dağlı noyabrın 9-u səhər saatlarında İskəndər Mehdiyevi qətlə yetirib və daha sonra polisə gedərək təslim olub. Rəşad Dağlı günün ailəsinə getmişsiniz? Yox, yox. Hələ də heç nə danışmamışsınız? Yox, mənə danışın. Heç nə danışmamışım, heç nə danışın. Rəşad Dağlı gəlin həyətində həmən məhlədə üzbəyüz qonşu var. Bayaq mən oradan gəlirəm, mübahisə yaranmışdı orada. Orada sizin qohumlarınız olur? Yox. Oğudum sizinlə. Nə münasibəti var? Oradan bizə nə? Oradan bizə nə? Yox. Heç bir ehtimalınız yoxdur. Məsələn, ailə sizdə bilə bilərsiniz. Hər ehtimal ola bilər. Yox, heç nə. Bizim ehtimal. Elə uşaqda böyür axı Rəşad. Mən məsələn, nə olub olub. Aysan, siz də Rəşadın elə bir insan olmadığını düşünürsünüz və sizə də qəribə gəlir ki, bu hadisə nədən baş verib? Hadisə də olub. Oldu, siz də bağlanıb getdirsə. Ehtiyac yoxdur. Ailəli idi, həmən şəxs qətlə yetirilir. Yox, subay idi. Neçə yaşı var idi? 43 yaşı var idi, subay idi. Nə oldu, getdi. Nə də özümüz bilərik. Bildirək ki, Rəşad Dağlının bu meyxanaya görə qətli törətdiyi iddia olunur.